Salam, hər vaxtınız xeyir. Biz efirdəyik. Ermənistan silahlı qüvələri yenə də özlərinə məxsus hərbi texnikaları döyüş meydanlarında qoyaraq qaçıb. Gördüyünüz bu avtomobillər Ermənistan ordusuna məxsusdur. Ermənistan ordusu döyüş mövqeyində Azərbaycan ordusunun qabağından qaçaq özlərinə məxsus bir neçə texnikanı döyüş mövqelərində qoyub. Gördüyünüz bu avtomobillər Kamaz markalı avtomobillərdir ki, 4 dənə belə avtomobil idi. Qeyd edim ki, hamısı yeni avtomobillərdir, təzə avtomobillərdir və ə, istifadəyə yararlı avtomobillərdir. Bir ədədi isə 54 markalı avtomobildi. Bu da qeyd etdim ki, hərbi təyinatlı avtomobildi. Avtomobilin içərisində Ermənlərə məxsus çoxlu sayda müxtəlif növ əşyalar və Silah sursat var. Qeyd etdim ki, həqiqətən də ordumuz döyüş mövqeyində ermənilərə sarsıdıcı zərbələr endirir. Düşmən mövqeləri darmadağın edilir. Çıxılmaz vəziyyətdə qalan ermənilər öz avtomobillərini qoyaraqcasır. Hə, hətta öz yaralılarını, məyitlərini də döyüş mövqelərində qoyaraq geri qaçırlar. İndi biz avtomobilə baxdıqsa, deyəsə ermənilərə məxsus. Məsələn, belə bir burda dəftər var ki, bu Ermənistan ə, ordusuna məxsus əskərin dəftəridir. Bu dəftərlərdə müəyyən qeydlər var. Erməni dilində yazılıb. Təəssüf ki, mən onları oxuyub e, nə yazdığını sizə çatdıra bilməyəcəm. Amma yəqin ki, burada Erməni əscerin ad-familiyası yazılıb dəftərin başında. Burada Ermənistan ordusuna məxsus bir papaq var. Siz e, papağın hər rəngindən də Ermənlərə məxsus olduğunu açıq-aydın görürsüz ki, Ermənilər öz başının papağını belə, öz başının papağını belə Döyüş mövqeyində, döyüş poslarında qoyaraq qaçırlar. Düşmən artıq bu gün 7-ci gündür ki, ağır zərbələr alır. Azərbaycan ordusu düşmənin bütün təxribatlarına qarşı ək sürün tədbirləri keçirərək düşmənin atəşinə birə beş cavab verirlər. Çünki Azərbaycan ordusu həqiqətən də Cənubi Qafqazın ən güclü ordusu olduğunu bir daha sübut elədi. Bu aprel hadisələrində olduğu kimi indi də düşmən öz cavabını alır. Öz mövqelərini, öz postlarını qayıraq qaçırlar. Burada da Ermənlərə məxsus hərbi geyim paltarıdır, hərbi geyimdir. İndi siz onu da görürsüz. Və burada Ermənistan ordusuna məxsus bu yemək qabıdır. Daha sonra isə burada müəyyən hərbi avadanlıqlar var. Yəqin ki, bu hərbi telefon avadanlıqlarıdır. Burada Su qabları da onların. Baxın, üzərində erməni dilində də nələrsə yazılıb. Yəqin ki, yenə dediyim kimi həmin erməni əsgərin ad-familiyası yazılıb bu suqabın üzərinə. Və çoxlu sayda müxtəlif əşyalar var. İndi mən onları sizə bir-bir göstərə bilmirəm, amma həqiqətən də ermənlər çıxılmaz vəziyyətdə qalıblar. Artıq öz döyüş mövqelərini döyüb qoyub qaçan ermənlər Azərbaycan tərəfdə, təmas xəttinə yaxın yerləşən yaşayış məntəqələrimizi intensiv və mütəmadi atəş açdılar. Qeyd etdim ki, bir neçə gün əvvəl də düşmən çoxlu sayda texnikalarını döyüş mövqeyində qoyub qaçmışdı. Bu gün də yenə bir neçə texnika döyüş mövqeyində qoyub qaçıbdı. İndi həmin texnikalar Azərbaycan ordusu, Azərbaycan əsgəri tərəfindən həmin ərazidən çıxardılaraq arxa cəfədə yerləşən ən saylı hərbi stellərə yerləşdirilib. Hələlik bizdən bu qədər siz Baku TV-də qalın biz cəfə bölgəsindən ən son xəbərləri sizə çatdırırıq sağ olun